sabitsiz necədir? Meydan boşluğu nə mənada boşluğu? Yəni sərbəstlik verilib, yəni insanlara. Kim istəyir bir dənə əlinə kamera alır, kim istəyir bir dənə fotoaparat alır. Yəni fikirləş ki, meydan boşluğu da mən də rejissorluq edə bilərəm, mən də aktyor ola bilərəm. Yəni bu boşluqdan istifadə edirlər. Ona görə deyirəm ki, yəni belə məsələlərə sırf dövlət tərəfindən nəzarət olunsa ki, yəni hər kəs kim istədi kino çəkməsin, kim istədi aktyor olmasın. Yəni onun üçün də xüsusi, yəni professional insanlara müraciət olunmalıdır və onlara şərait yaradılmalıdır. Yəni bunlara nəzarət olunsa, o qırağdakı mən deyən insanlar da bu nəzarəti, bu məsuliyyəti hiss edib bu işə girişməzlər. Onlar görəndə ki, onlara meydan açılır, onlar görəndə ki, bu məsələlər nəzarətsizdir, nəzarətsiz vəziyyətdə qalır. Yəni fikirləşir ki, nə olsun mən aktyor deyiləm, nə olsun mən rejissor deyiləm, mən də film çəkəndə qəbul edirlər. Yəni bunlar bunu düşünür deyə, ona görə bax, həmin o qeyri-peşəkarların sayı artır. Yəni mənim də dediyim odur ki, yəni dövlət tərəfindən buna dəqiq nəzarət olunmalıdır ki, qoy onlar da məsuliyyət daşısınlar. Yeri gələndə professionallar da eyni zamanda məsuliyyət daşısın ki, fikirləşsinlər ki, artıq dövlət professional insanlardan tələb eləyəcək bu işləri. Amma biz görəndə ki, qeyri-peşəkar insanlar gəlib bu işləm. Bax, mən indi aktyoram da. Mən görəndə ki, mən əziyyət çəkmişəm, bu universiteti bitirmişəm, o cür gözəl müəllimlərdən təhsil almışam, o cür gözəl sənətkarlarla bir səhnədə mən çıxış eləmişəm. Görəndə ki, qeyri-peşəkar insanları heç aktyor olmayan insandır, kimsə tanışıdır, kimsə dostudur, gətirib filmə, seriala çəkəndə. Təbii ki, mən də bir insan olaraq ürəyim qırılır, sınıram mən də. Mən də bir həyat, necə deyim, həyat eşqim mənim də sönür ki, fikirləşirəm ki, bəs hanı bizim əziyyətimiz? Bəs bizə niyə dəyər verilmir? Yəni, bizdə mənim əziyyət çəkmişəm, mən bu işin təhsilini almışam, mən bu işin professional müəllimlərindən təhsilini almışam, bunun sirlərini öyrənmişəm müəyyən dərəcədə. Mənim bu iş üzrə həyat fəaliyyətim var, həyat təcrübəm var, səhnə təcrübəm var, film təcrübəm var. Yəni, bu belə şeylər incidir insanı. Sadəcə adam həmişə fikirləşir deyim, adam avrına salır, adam utanır, deyirsən, fikirləşirsən ki, yaxşı, yaxşı deyil. Yaxşı deyil deyə görürsən ki, özünü geri çəkirsən və eyni zamanda həm o qeyri-peşəkarlara meydan açırsan. Məsələ burasındadır. Yəni, bu mütləq şəkildə, bu, yəni, bu da bir dövlət siyasətidir. Əslində, qalsa film, serial dövlət siyasətidir və bu, Azərbaycan mədəniyyətini təmsil edən film və serial əsas vasitələrdən biridir. Yəni, bunun mənimlə ciddi nəzarət olunmalıdır. Baxırıq da bugün çəkilən o komediya verilişlərə, filmlərə, biabırçı bir vəziyyətdədir. Bunu açıq etiraf etmək lazımdır. Burada artıq çəkinməkdən söhbət gedə bilməz. Bunu biz deməsək, başqası elə biləcək ki, elə belə də olmalıdır. Yeni gələn gənc nəsildə elə biləcək ki, filmlər belə olmalıdır, bu cür vəziyyətdə olmalıdır, belə səviyyədə olmalıdır. Ona görə mən çalışam gecə-gündüz ki, bax, indi bəlkə də Azərbaycanın yeganə aktyorlardan biriyəm ki, demək olar ki, mənim fəaliyyətim ancaq sosial şəbəkələrdə köhnə klassik filmlərimizi paylaşmaq olur. Hətta mənim YouTube səhifəm var ki, orada köhnə radio teatrlarını mütəmadi olaraq hər həftə paylaşıram. Bilirsiniz nəyə görə? Çünki bugünkü gəncliyə tanıtmaq ki, ay bizim balalarımız, ay gözəl gəncliyimiz, yəni bizim belə işlərimiz olub, bizim belə filmlərimiz olub, bizim belə aktyorlarımız olub, bizim belə sənət nümunələrimiz olub. Onlar bilmirlər. Mən əslində qalsa gəncləri qınamıram. Gəncləri nəyə təbliğ edirsənsə, onlar elə bilirlər ki, əsl sənət budur. Amma halbuki bizim o köhnə filmlərimizi yetərincə nümayiş etdirmirlər, elətdirmirlər. Efirlərimiz onu nümayiş elətdirmir. Yetərincə eləmirlər. Yəni bu fakt deyə, bunu mən deməklə deyil. Bu, yəni hamımız gündəlik olaraq bunu şahid oluruq. Yəni bunlar ciddi məsələlər, ciddi problemdir.